Bu mövsüm oyunu ilə ümid verən Zirə Amonya qarşısında aciz bir uşaq kimi idi. Yəni böyük ümidlərlə Zirə gəlmişdi Kiprə, amma bu heç cür özünü doğrultmadı. Amonya elə də yüksək səviyyə malik komanda deyil. Amma Amonya Osiyekdən və Şerifdən daha güclü və təhlükəli rəqibdir. Yəni onlara nisbətən daha güclü rəqibdir. Bu artıq elə ilk dəqiqələrdən aydın oldu, özünü göstərdi. Amonya birinci hissədə 3-4 real qol epizodu yaratdı ki, bunu da maksimum istifadə elədi. Yəni hamısını reallaşdıra bildi. Meydan sahibləri o qədər cəld oynayırdılar ki, bəzən Zirənin müdafiəçiləri çatdırmırdılar. Və elə bu yüzdən də sarı vərəqələr hamısı Zirənin futbolçularına göstərildi və deyim ki, hamısı da düzgün göstərilirdi. Düzdür. Elə də hakim o qədər də tam obyektiv oyunu idarə eləmədi. Oyunun gedişində epizodlar var idi ki, yəni hardasa kiçik bir rəğbət vardı Amoniyaya qarşı, amma o indi o penalti təyin olundu, sonra yeni ikinci təkrarlandı. Yəni bu barədə yəqin ki, bir qədər sonra danışacağıq. Meydan sahiblərində hər şey alınırdı. Həmin gün Zirədə isə əksinə heç nə alınmırdı. Sanki Zirə o ardıcıl oyunların yorğunluğundan əziyyət çəkirdi. Yəni 4 oyun bundan əvvəl və bir iki onlardan ikisi səhv eləmirəmsə əlavə vaxtda penaltilər seriyasına, yəni o yorğunluq sanki hiss olunurdu bu oyunda onlarda və o yüksək tempə uyğunlaşmırdı Zirə futbolçuları və belə də ardıcıl qollar buraxırdılar. Gözlənilirdi ki, ikinci hissədə Zirə heç olmasa minimum bir qol vurub, nəsə bir canlanma yarada biləcək oyunda, cavab oyunu üçün müəyyən bir şansı saxlayacaq, amma hər şey tam əksinə alındı. Amonya yaratdığı epizodların hamısını qola çevirməyə başladı. Əgər birinci hissədə 3 qol vurmuşsa, Amonya fasilədən sonra elə o qədər də qol vuraraq hesabı darmadağına çatdırdılar. Yəni Zirənin müdafiəçilərinin öz cərimə meydanlarında buraxdıqları bu uşaq səhvləri çox üzücü idi. O 0-6 yekun nəticə onun göstəricisidir ki, Konfrans Liqasının əsas stadiyasında kim daha yaxşı hazırdır və kim daha layiqdir. Oyun göstərdi ki, Amonya daha hazırlıqlıdır, Amonya daha layiqdir. Ümumiyyətlə, Amonya sadəcə Zirədən güclü idi. Bu maç eyni zamanda Premier Liqada rəqabətin Avropa futbolundan, Avropa səviyyəsindən geri qalmasını bir daha əyani şəkildə göstərdi. Düşünmürəm ki, Bakıda revanş alınsın, amma hər halda ən yaxşı halda təsəlli qələbəsinə və ölkə reytinginə xal gətirmək baxımından Zirə qələbə qazanmalıdır. Düzdür, Amonya futbolçuları da indi müsahibələr verirlər ki, biz bu işi Bakıda tamamlayacağıq. Yəni Bakıya qələbə ardınca gəlirlər, amma son oyunda Zirənin əsas heyətin oyunçularına istirahət verməsi onu göstərir ki, Zirə bu oyuna ciddi hazırlaşıb. Bəli, o 6-0-ın əvəzini çıxma mümkün, düşünürəm ki, mümkün deyil. Yəni o səviyyə onu imkan vermir. Amma hər halda yenə deyirəm, bu qələbə qazanıb reytinq xalı gətirmək daha yaxşı olardı. Amma əslində ağır məğlubiyyətə baxmayaraq bu playoffa qədər irəliləməsi mən düşünürəm ki, Zirə üçün uğur sayıla bilər.